Selam əziz arkadaşlar, her vaxtınız xeyir olsun. İş dünyası ve ilə tikrar xidmətinizdə yox. Keçəndə doktor Mizayi ilə oldu biznes plan haqqında. Söhbət elədik Eğer əgər bir biznesiz varsa, mutlak biznes planınızda olmalıdır və bu biznes planı yazmalısınız Ve onun yüzünden ilə qabaq ta öz işinizdə başarılı olasınız. A4-ünün xidmətində yox və bəzi bu biznes plan haqqında. Salam adı ötdü. Salam arz edirəm. Hər vaxtınız xeyir olsun əziz tamaşaçılar və yaşıl müəllim Qulduz dəvarı. Çox sağ olun adı. Mən keçəndə də söhbətdə əzəbi e, qulaq astım. Vaqeiyyətdə, yəni belə başa düşdüm ki, demək olar hər kəsin iş qurur. Elə özünə görə bir biznes planı var. Yəni bu biznes planı sadəcə zehnində yaşadır. Biol. Yəni düşünür, istə biriə sürən qursun. Yəni məsələn mən harda qursam bu restoranı yaxşıdır, ya məntəqə e, görə burda hansı qəzə lazım hissəmsə yaxşıdır. Ya məsələn, ə e, özəl xass bir iş yürsəm nə o? Yəni fərq eləməsə bütün işlərdə budur də elə hər kəs işi başlanmadan öncə belə bir düşünür, sağılır, çıxır. E, sonra işi başdır. Mən düşünürəm ki sizcə sən də biznes filandan danışdınız. Elə biznes filan həmin o olur ki biz Zəihnimizdə düşünürük, yanılıram yoxsa o cürdü? Axı, əlbəttə çelədi. E, e, bizim atababa bir sözümüz var böyüklərdən. Deyir ki, çox e, rəhsiz qələmlər, e, çox e, qəvi fikirlərdən qalarıcıdır. Yəni biz bir şey ki yazırıq, onun davamı çox tərdi ta onlar üçün fikrimizdə saxlayıq. Biznes planında siz qəşəng nöqteyə işarələdiniz. Hər sinifə, hər mətnə, hər şirkətə, hər çana, hər restorana, hər işə eyni adamın öz əhsi kiminkə, hərənin əhsi özünə aiddir. Bu biznes planı hər məcmuanın özünə görə oturulub yazılmalıdır. Və bu iş saatları, bu işi qurmadan qabaq əlbəttə ki, fikirləşiblər ki, mən istəyirəm bu işi quram. Nəniyəcəyəm, harda quracağam, nəçə gerizəcəm və hara gətirəcəm. Mənim sözüm xahişim budur ki, bu fikirlərinizi kağız üstünə gətirin. Bu fikirləri kağız üstünə gətirəndə bizim daha göz qabağında da olur. Yəni fikrimizdən vaxtı gözümüzün qabağında gəlir. Orda biz yaxşı tər bunları düşünə bilərik. Baxuruq azın azaldı azatmaların, çoxatmaların və e, gələcəyə daha bunları aydınlatmalıdır. Bu kitabaz üstə bizə çox köməkli verir. E, bir də da, nə də yaxşı siz nüfiyə işarələndiz. Biri istir restorana çağırdınız ki, hardaxtının necə açsının eynəsi. E, mən həmişə bu iş adamlarından bunu soruşuram. Buyururlar ki, biz istəyirik belə yağ, belə yağ, belə yağ. Demək çox gözəl. Sizin məziyyətiniz, riqabətiniz OBC bu işləri görənə nə mənanə? Ayə təh məhsulu suz? Yəni sizdən sonra bu məmləhiyyətdə heç kəs bu məhsulu təhvil edə bilmir. Yox, elirik. İndi e, siz niyə nə gərək vardı ki, bunu təhvil edəyansız? Buyururlar ki, məsələn, təhvil edirik, vəli tələbətdən çoxdur. Məsələn bərfəz, əgər 1000-də təhvil vardı, bazarın keşəşi ondan çoxdur. Mən ona görə istəyirəm ki, valide bu bazar olsun. Bəs biz həmişə e, bu nöqtəni də yadımızda saxlayaq ki, işi başlamamışdan qabaq ki, istirəm mən bir işi görəm, həmişə bu sualı xahiş edirəm, e, iş sahibləri özlərindən soruşsunlar ki, məni mənziyyət, rəqabəti ayrı dostlarıma görə, ayrı rəqibləmə görə, ayrı bu işlərə görə nə mənadidir? Bu çox bizə köməkli olacağıqdır işimizi qabağa aparmaqdır. Çox gözəldir, yaşamalı. Çok güzel. Yani e, biznes planımız diye ama biraz daha o biznes planı içerisinde detaylı gelir. O, hala az şaltılar. Sonra geçecek o söhbətlerimizde ki biznes planı nazur yazılabilir ama biraz bir şey edelim Bir daha e, dərin danışsak bu, açısızlıklasaq məsələni. O, o zaman sorularda necə yazacağımızda da biraz rahatlaşarıq. Biol, yəni mən dediyim kimi hər kəsin zehnində bir biznes plan var, amma ola bilər çox adam öz işində rəqiblərə əhəmiyyət vermir. Ki, məsələn, bu sektorda kimlər vardı, Biol və onları nəzərdə almaq Adətürün vurduğu kimi e, mühüm müdi. Yəni mutlakca o nəzərdə alasınız. Yəni mən bu iş bu gün bu işi görürəm. Məndən sonra kimlər bu işi görürlər bu işi və mənim məziyyətim nə mənalacaqdı? Bu da çox gözəl nöqtə idi Adətür. Ayrı bir məqamlar da varmı ki, onlara görə biz e, diqqət eləyək ki, işimizdə başartıl ola bilək? Mütləq. Eee, sizin sözün e, təsmin eldim, e, belə deməliyəm ki, e, çox yaxşısınız, e, çox məmnunam, mənə burada çox köməkçilisiniz. Təşəkkür edirəm. E, Baxın, e, siz buyurdunuz ki, mən rəqiblərimi də tanımalıyam. Biz birdana vaxtı ki biznes planı stirox yazaq, birdana stirox iş başlayaq. Əlbəttə mən bu nöqtəyə də deyim ki, bəziləri işi başlayıblar. İşin içindədirlər. Toliitləri var, furuşları var, mağazaları var, ya restoranları var, işin içindədirlər. Hətta bunlar da biznes plan yazmalydılar. Hələ biz gəlirik bir qədəm qədriyuruq dalıya ki, hələ istir iş başlayır. İndi cənablarımız, sərmayədarlarımız istilər birdana iş başlayarlar. Bu sualı verdik də ki, mən bəzi yerlərdə qətbü şəkildə nəmlənir. Ondan sonra mütəxəssislər biraz ə, biz baxırıq deyirik ki, xop siz nə cür iş istəsən başlayasan. Deyir, "A, bu, bu işi filan kəs keçərl başladı, bu idi dayağçı maşın alıb." Yəni biz elə belə eşikdən baxırıq, görürük o bidağçı maşın alıb, deyirik bizdə bu işi görək. Elə dədir. Biz mütləq gəlib bu işi meydanı təhqiq eləməliyik. Yəni bu işin dərinliyinə getməliyik çünki bu e, hardan alırlar, çimlərdən alırlar, neçə yıllılar, neçəyə satırlar, bu məhsul necə təhvil olur, məbəddəvəliyəsi hardan gəlir, daxildən gəlir yoxsa e, yurt-dışından gəlir. Bular hamısı öyrənməli, yoxsa ki biz gəldik bu işi özümüzə, indi mən istəyirəm bir dana e, özümə bir iş quram, e, şirkət quram, tikən qoyum, e, ya bir karxana qoyum. E, deyirəm ki, mən bəlfəz bir dana e, məsələn cam karxanası qoyuram, şüşə Baxıram, görürəm, bəli, bu şüşəni məvaddə əvvəliyəsi İran'da vardı. Bəli, deyirəm, çox gözəl. A, çünki məvaddə əvvəliyə İran'da vardı, biz bu kərxananı qoyduq. Sonraca hələ bir az qabağa gedəndən sonra görürəm ki, bərfərz misal, bunun maşinalatı xarizədən gəlməlidir. Əslən bizə indi bu imkan yoxdur ki, mən bu bu kərxananın maşinalatını gətirəm, gətirib. Yəni bir, bir para əvamilatı e, vardır ki, gömrükdə məhdudiyyət var. Bunu mən məsələn gətirə bilmirəm. Baxın, vaxtı ki var idi bu qəziyə meydan oluruq, biyas sildim bu mövzunu. Deyir ki, mən istəyirəm restoran qoyum, çox gözəl. Gəlin restoran qoyuruq, e, məsələn, balıq satırıq. İdarə restoran qoyuruq ki, burada balıq satırıq. E, mən özümə birdana məziyyət rəqabəti tərifləməliyəm. Təbrizdən, şəhrimizdən, məmləkatımızda restoranlar vardı ki, balıq satılırdı. Gəlirəm deyirəm ki, mən balığı, e, bunları mən gördüklərimi deyirəm. Məsələn, daş üstə bişirirəm və balığı e, kubid edirəm. Əvvəllər mənim məziyyət rəqabətim budur ki, mən balığı kubid edəyəcəm, verəm. Bilirsiz. E, bu yaşıl müəllim, e, bu məziyyət rəqabətini biz özümüzə tərifləməliyik. Və bu fikirlerimizi ki deyirdim, bunları da kağız üstüne yazmalıyıq bu iki. Üçümüncü işi başlamamışdan qabağ meydanı təhqiq eləməliyiz. Bu üç tane burası. Aha, pas, e, birimiz oldu bir, rəqiblərimizi tanımalıyıq, yok, bilməliyiz ki kimler bu sektorda vardı. İkimincisi, işimizdə özellikler hemen olmalıdır. Yani, Hlex. mesela, mənim bir biznesim var, 5 nəfər, 10 nəfər, 100 nəfər məndən sonra da bu biznesdədir. Amma mənim o əl. biznesdə özəlliyim nə mənim olmalıdır ki, məni onlardan fərqliləsin. 3-cü də kağətə burducusi e, diqqət eləməli yox. Məsələn, satacağımız e, vəsaitlə ya e, tərid eləyəcəyimiz vəsaitlə ki, bu vəsaitləri ki mən alıram hardan gəlir? Mən bunu aldım, yağçıda satıldı. Əcəbə bu məsələn 5 ay sonra da ə e, bu olacaqmi olmayacaqmi bunlarda bir təhqiq eləmək lazımdır biyol gələ daha də ötürməsəm ayrı bir nöqtələrdə olsa ki e, hər hansı bir biznesdə kollu halətdə biz nelərə diqqət etməli yox biyol onlara da bir buraxsın siz biz bunlardan söhbət eləyək biyol fişçi yemçi yağsı gəlir yəni biz insanlara məlumat verir biyol sonra keçərik qə biznes planının necə yazılmasına Həqiqətən, baxın yaşa mənim, bu biznes planı yazmaq çox təxəssüslü işdir. Yəni ustadlardan kömək almalıyıq ki, biz bunu istəsax ki, dəqiq detail və məlumatlı yazaq, ustadlardan kömək alırıq. Bəli, indi biz bu e, proqramda bu sizin təşəkkür edirəm ki, bu e, bənamə qoymusunuz. Allah şürəc ki, hop bizim heələ ustada dərslərimiz yoxdur. Bu birdanı zehniyyət yaradırıq ki, e, bari özümüz bir azın qabağa aparaq. E, mən bir sərədə təkmilləndirdim sözlərimi 3 e, nöqtə oldu 1 fikirlərimizi kağız üstə yazırıq 2-ncisi mənziyyət riqabəti tərifləyirik əvvəldə deyirik ki biz bir dənə sürüf bu işi görək çox gözəl görək bizim mənziyyət riqabətimiz nə məna idi deyirik ki a mən mənziyyət riqabətim nisbət qrupu da var dostlar həmsəyədar bir-birisi sinifdəkilər budur 3-cü nöqtə gedirik təhqiq meydanına deyirik yəni eee bazarın içindən, kəfə bazardan tərid edən, nə təmin edəndə, furoşəndə, bunların içindən biz təhqiq edirik. Okey, deyirik ki, a, -a biz nəticə aldıq. Bizim mənziliyyət riqabətimiz də var bizneslərimizdə. Yəni o meydanı təhqiq etlədik, çox yaxşıdır. Ondan sonra gəlirik birinci qədəmdə özümüzə birdana risalə təriflərik. Bu risalə tərifləyib e, deyirik ki, a, -a mənim Bu işdə risalətim budur. Yəni mən olmasam nə ittifaq düşəcək deyir. Mənim bir şirkətim olmasa nə ittifaq düşəcək deyir. E, nələr azalacaq? Xələ nə məna idi? Mən olmasam. Bu risaləti tərifləyirəm. Ondan sonra ki, hər u bi daha çeşməndə özümüzə tərifləyirik. Gələcəkdən bir e, bir pərdə açırıq özümüzə ki, bu belə olmalıdır mənim kəsb-karım. Ondan sonra da arzışlarım və resursiyata əxlağını orada tərifləməliyəm. Bunları müstənitir. Hətta saytmağura ondan sonra ə, şirkətimdə başımın dalına buyuram. Qurududa təbliyə elanı təbrizəcəm ki, a bizim şirkətimizin risaləti, çeşməndazi və əxlaqi yatağıp odu ki indi neçə vaxtı bahlılarda azadda da bunu görürük ki, yazır ki, bizim risalətimiz sazmanımız budur, xüsusiyyət, əxlaqiy, karkunanımız ə, belədir və hətta Bala Matmualələdə gəlbi çox yaxşıdır. Və 2-ci qədəmimiz bəs bu oldu ki, biz özümüzdə risalət çeşməndiz və əxloqiyyat təriflədik. İndi mənim işimdə bu əxloqiyyat, bu çeşməndiz və bu risalət imandır. Bu da buraca 6 qon oldu bizim vardı çıxdıq dostlarımız. Bulara baxıb xəşli bir e, gələm kağızları da olsun, yaddaş götürsünlər. Və xahiş edəcəyəm, e, sizin səfəzdə bunlara görə hər kəsin hər nə sualı olsa, lütfən buyursunlar. Mən həvəslə ilə bunlara təntənə cavab verəcəm inşallah. Və o mən nə deyəcəyəm? Şa 4 dörd dördən e, astıma şahslar bizə bir söhbətləri qaba aparırıq. Bioloya bu bənamələrə baxсыз, xass bir sualınız olarsa, həttən çatdırın ki, biz onları A400-dən soruşaq. Yo evet, adı ötü çok güzel Zile, e Ben ben de görüyorum. Mesela görsen hatta bazı e şirketler ya e mekanlar var ya hatta restoranlar vardı. Şu görsen bela o sizde dozu bir tane tablo açısından görseydim. Mesela yani, İmil bundan kabak neydi? <laughs> mesela mi? sonra geldi 15 yıl bundan <gülüyor> kabak, <laughs> kabak <laughs> neydi? <laughs> <n> <laughs> 10 yıl bundan <gülüyor> kabak neydi? menadi? İndi hangi durumdadı? Yəni elə belə divara vurubla, adam belə baxanda görsən elə bir baxışda elə adam o karxana bilir ki, hansı illərdə, e, haralara Aşı. gəlib çatıbdı. Təbiyyətən ki, buların hə? usulu qabağa gediblər ki, e, o nöqtələri Aşiqla və bu günnarı məsələn çox fərqli bir yerlərdədilər. Hər halda dəyərli mən sizdən təşəkkür edirəm. E, çox zamanımız yoxdur. Bu gün də verilişimiz demək olar şey burada başa çatdı. Əgər xüsusi sözünüz olsa, buyurun, olmasa gələn verilişdə yenə də tamaşaçıların xidmətində olaq. Sizdən çox təşəkkür edirəm. E, yaşar müəllim, sizi təbrik edirəm. E, siz bir çox gözəl nüqtiyə işarə buyurdunuz. Mən bunu burada deməliyəm. Buyurdunuz ki, əhslərin keçəcəkdən e, çəkiblər, gətiriblər. Yəni bu dəqiqə o zaman üçün bunlar strategiyayla və bu biznes planlayla arşını dəyərdilər. Bumi poezi bu görübdlər ki, "A, mənim dedəm buy idi, e, bu bu, bu şəkli deyidi, bura belə oldu, belə oldu. Əsləri onda görürsüz ki, göstərdilər. Yəni bu qozari zamanda bunlar özlərinə bir dənə fitçiçi var idi. O fitçi göstərdilər ki, biz oradan başladıq, bura yetişdik." Çox məmnunam bu, buna işarə buyurduz. Bu bir dənə Bumi dərəs, bir dənə strategiyadır ki, çox gözəl e, diqqət eləmişsiz. Təşəkkür edirəm sizə. E, mən də gələn e, verişimizəcən əziz dostlarımı Allah'a tapşırıram. Sizdən xahiş edirəm hər nə ə... Sualınız vardı, lütfən buyurun və o dostlarımızın da ki, bu nöqtə çox cəlbedicidir. Məcmuələrində strategiyalar var idi. Lütfən bizim səhifənin altında yazsınlar ki, mənim məcməəm yəni strategiyası vardı. Baxaq görək ki, bir ammar da tutaq bu işdən. Görək Bərzəz bizim 50 dənə yazanımız vardı. Neçə dəsən strategiyası vardı. Və onlar deyək ki, stillər strategiyiklərin məcmualarında təhrifləsinlər. Xahiş edirəm yazsınlar, bizim əlimizdə nə köməkdirsə. Ə, ə də ə də əsl bu televiziyonda Yaşar müəlliməmə xatırladıq ki, köməkliyə edəyik inşallah kəsbkarlarımız biyas roğnəyə düşsün və biyas usulilə məsrində və yağçı qabağa gətsin inşallah. Hər vaxtınız xeyir olsun. Gələn verişinəcə Hamzi Allah'a tapşırırdım.